Fazil'i görməmişsiniz. Görməmişəm yoldaş Polyakov. Sən necə? Yox, görmədim. Aparın aşağı. Bəlkə şəhərdədir. Bala, axı bir ay da keçdi. Hanı bu inna bir rəqsi? Üzr istəyirəm yoldaş Polyakov. Bilirsiniz, innabıda hər barmağın özünə məxsus hərəkəti var. Belin, gərdənin, sifətin, qolların öz rolü var. Hələ gözlərin sürməsini demirəm mən. Bura bax, bu innabıda nə var ki, bunu 3-4 aya öyrədə bilmirsən? Axı bu nə böyük iş oldu, məni bir başa sal görün. Üzr istəyirəm yoldaş Polyakov, bir dəqiqə. O ki siz bu saat mənə göstərdiniz. İnnabı deyil. Nədir? Nə? Yox, Mirzəyidir. Mirzəyi. Mirzəyi rəqsində əllər elə bil adamı çağırır. Özü də ki, gəl, gəl deyir. Dikkat edin, bakın. Gəl, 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 gəl. Amma innabıda, əllər elə bil adam itəliyir. Özü də ki, get, get deyir. Get, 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 get. Məncə onu çox gözləməli olacaqsınız. Siz kimsiz? Heç bir şey başa düşmürəm. Sizi nə vəzifəsinə göndəriblər? İnzibatçı, yoxsa rejissor? Sizin sərəncamıza gəlmişəm. Nə iş bacarırsınız? Nə deyim, heç bir şey. Necə yəni? Diplom işim qəbul olunmadı. Eləysə sizi niyə bura göndəriblər? Sizcə mənə akademik tiyatroda saxlamalıydılar. Onda axı niyə sizə bura təyinat veriblər? Ona görə ki, 5 il bundan əvvəl məni institutdan qovma ağıllarına gəlməyib. Onların yumşalıq ucundan ömrümün 5 ilini itirdim. Bu vaxt ərzində mən yaxşı bir mühəndis, həkim, aptekçi olardım. Boynuma qoydular ki, böyük talantım var. Yaxşı bəs əslində? İstedadsızam. Belə də iş olar. Ən vacib bir sahəyə elə adam göndərirlər ki, heç özü də bilmir ki, əlindən nə iş gəlir. Sizə gözəl bir çıxış yolu göstərim. Nə yol? Məni qəbul eləməyin. Qayıdım evimizə. Nədənsə siz mənim ürəyimə yatırsınız. Səhv eləməyin. Mən düz adamam. Bax, elə buna görə də xoşuma gəlirsiniz. Axı düzlük sənət deyil. Qol çəkin, gedin.